TFM ve Medeniyet Nazirliyinin Bilgə Layihəsi. Şahin Tayfun ve qonaqların maraqlı söhbətləri Medeniyet Dalğasında. Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun. Sibis Efendi Mədəniyyət Dalğasını dinləyirsiniz. Bugün sentyabrın 22-sidir və biz bugün kitablardan danışacağıq. Aparıcınızsa mənəm, Şahin Tayfun. Hər birinizi xoş eşitdik. Mədəniyyət Dalğası başladı. Bu il mayın 23-də Azərbaycan Milli Kitabxanasının 100 illik yubileyi tamam oldu. Kitabxana 1922-ci ildə yaradılıb. Rəsmi açılış isə 1923-cü il may ayının 23-də olub. 1939-cu ildə kitabxanaya mütəfəkkir, dramaturq və maarifçi Mirzə Fətəli Axundovun adı verilib. 2004-cü ildə kitabxanaya Nazirlər Kabinetinin qərarı ilə Milli Kitabxana statusu verilib ki, bu da kitabxanamızın fəaliyyətinə verilən ən yüksək qiymətdir. Və bu ay, yəni sentyabrın 20-sindən 23-ünə dək Milli Kitabxananın 100 illik yubileyi qeyd olunacaq. Bu və bunun kimi bəzi məsələlərlə birazdan danışacağıq, indi isə qonağımızı tanıyaq. Qonağımız var. Kərim Tahirov, Azərbaycan Milli Kitabxanasının direktoru, Azərbaycanın əməkdar mədəniyyət işçisi, professor. Tahir Kərim Məmmədoğlu 1951-ci ildə noyabr ayının 12-sində Ağcabədi rayonunda anadan olub. 1973-1978-ci illərdə Azərbaycan Dövlət Universitetinin kitabxanaçılıq fakültəsində təhsil alıb. 1978-ci ildə təyinatla Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Respublika Kitabxanasına göndərilib. 1979-1982-ci illərdə Elmi Metodiki şöbədə böyük kitabxanaçı, baş kitabxanaçı, böyük redaktor, bölmə müdürü vəzifələrində çalışıb. 1983-1987-ci illərdə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Baş Kitabxana Müfəttişliyinin Böyük Müfəttişi, 1987-1988-ci illərdə Rəisi, 1988-1989-cu illərdə Mədəni Maarif Müəssisələri İdarəsinin 1989-1993-cü illərdə Mədəni Kütləvi İşlər, Kitabxana və Muzey İşləri Baş İdarəsinin Baş Müfəttişi, 1993-2000-ci illərdə Kitabxana və Muzey İşləri Baş İdarəsinin rəisi vəzifəsində işləyib. 2000-2005-ci illərdə Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Kitabxanasının Metodik və Nəşriyyat İşləri üzrə direktor müavini vəzifəsində işləyib. 2005-ci ildən Azərbaycan Milli Kitabxanasının direktor vəzifəsində çalışır. 2009-cu ildə Mirzə Fətəli Axundov adına Azərbaycan Milli Kitabxanasının yaranması və inkişafı mövzusunda dissertasiya işini uğurla müdafiə edərək tarix elmləri namizədi alimliyi dərəcəsi almışdı. 2012-ci ildə Kitabxanaşünaslıq kafedrasının dosenti, 2013-cü ildə professor elmi dərəcəsi alıb. Professor Kərim Tahirov dünyanın 40-dan artıq ölkəsində keçirilən elmi konfranslarda və elmi simpozyumlarda elmi məruzələrlə çıxış eləyib, elmi məqalələri bir sıra ölkələrin elmi jurnallarında dərc olunub. Professor Kərim Tahirovun rəhbərliyi dövründə Milli Kitabxana Respublikanın ictimai həyatında fəal iştirak etməyə başlamış, oxuculara xidmət sahələrinin tam şəkildə avtomatlaşdırılması təmin olunmuş müxtəlif mövzulara dair 50-dən artıq fundamental bibliografiyalar tərtib edilərək çap olunmuş, cari bibliografiya və informasiya göstəricilərinin, elmi əsərlərin nəşri bərpa edilmiş, kitabxananın elektron kataloqu, elektron kitabxanası, elmi şurası yaradılmışdı. 34 xarici ölkənin milli kitabxanaları ilə qarşılıqlı əməkdaşlığa dair memorandumlar imzalanıb. 2006-cı ildən Bakı Dövlət Universitetinin kitabxanaşünaslıq, bibliografiyaşünaslıq və kitabşünaslıq ixtisasları üzrə Dövlət İmtahan Komissiyasının sədri, 2007-ci ildən Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi yanında Ekspert Komissiyasının sədri, 2013-cü ildən isə Milli Kitabxananın Elmi Şurasının sədridir. Mədəniyyət Dalğası davam edir. Kərim müəllim, xoş gördük sizi. Xoş gördük. Necəsiz, özünüzü necə hiss edirsiniz? Sağ olun, yaxşı, çox gözəl. Kərim müəllim, buradan başlayaq ki, kitab oxumaq özü intellektual mədəniyyətdir. Elm özü mədəniyyətdir. Son zamanlar bu intellektual mədəniyyətə maraq nə qədərdir? Nə düşünürsünüz? Çox düz deyirsiniz. Kitab həqiqətən insanların ümumiyyətlə səviyyəsinin yüksəlməsində, insanların nitqinin cilalanmasında, onların həyatda öz yerlərini tapmasında onların ən yaxın dostu kitablar olur. Ona görə də mən tövsiyə edirəm ki, hamı kitabla dost olsun. Kitabla dost olan heç vaxt peşman olmur. Və elə gəlir ki, kitabla dost olanlar həmişə həyatda istədiklərinə, arzularına çata bilirlər. Ən azı mənəvi bir qida alaraq
o qidanın nəticələrini həm kariyerə qurulmasında, həm həyatda irəliləməkdə, həm də ümumiyyətlə bütövlükdə həyatının qurulmasında ola həmişə hiss edirlər. Ümumiyyətlə, mənən zəngin insanlar olur kitabla dost olanlar. Və mən istəyirdim ki, bizim uşaqlarımız, gənclərimiz kitabla dost olsunlar, kitab oxusunlar. Onda onlar peşman olmazlar. Bəs bu kitabla dostluq son zamanlar nə yerdədir? Mən çox təəssüflər olsun ki, bugün ümumiyyətlə ölkəmizdə bu mövzuda biraz optimist çıxışları olmur. Çox təəssüf edirəm mən buna. Amma mən heç də real mənzərənin elə olduğunu düşünmürəm. Aha. Ən azı Milli Kitabxanada olan vəziyyət göstərir ki, bugün gənclərimiz oxuyurlar. Kitaba maraq. Bəli, var. Çox gözəl maraq var gənclərimizdə oxuyurlar. Amma burada iki məsələ var. Bu insanların bir hissəsi deyirlər ki, kitabı ənənəvi kitabdan oxumaq lazımdır. Hı-hı. Gənclərimiz isə biraz ənənəvi kitabdansa elektron kitabı daha çox seçirlər. Hı-hı. Amma mən ömrünü kitaba həsr edən bir insan kimi, mən istəyirəm ki, bizim gənclərimiz, uşaqlarımız oxusunlar. Hardan oxumaqdan onların seçimi onlarındır. Bəli, əsas oxusunlar. Əsas kitabla dost olsunlar. Kitabdan mənən zənginləşmək üçün kitabdan həmişə bir səmərəli istifadə etsinlər. Yararlansınlar. Bəli. Hardan oxuyurlar o özlərinin işidir. Amma mən deyərdim ki, bugün gənclərimiz üçün istənilən şərait yaradılsa və onlara istənilən qədər yeni informasiya təqdim olunsa, onlar oxuyurlar. Və bunu Milli Kitabxananın təcrübəsi göstərir. Bu barədən də birazdan sizə bir sualım olacaq, amma ondan əvvəl gəlin kitabxananın 100 illiyindən danışaq. Artıq başlayıb tədbirlər çərçivəsində bir neçə silsilə tədbirlər başlayıb. İstəyirəm biraz bundan danışaq. Bilirsiniz, biz belə Mədəniyyət Naziri ilə belə qərara gəldik ki, təkcə yubiley keçirtməyə. Yubiley, 100 illik yubiley həmişə olmur. Biz, bizim kollektiv 100 il bu günə yol gəlibdir və mən deyərdim ki, bu yolda bizim əməkdaşlarımız olubdur. Bugün dünyada yoxdurlar, onlar da fəaliyyət göstəriblər. Bugün əməkdaşlarımız olubdur, onlar istirahətdədirlər, təqaüddədirlər, onlar da iştirak ediblər. Bugünkü bizim kollektivimiz də iştirak eləyir. Yəni, enişli, yoxuşlu bu yolu biz gəlmişik. Ona görə də biz fikirləşdik ki, bu yıl tədbiri bir kompleks şəkildə, müəyyən bir elmi konferansla, beynəlxalq elmi konferans keçirmişik. Sonra dünyanın hardasa 32 ölkəsindən qonaqlarımız gəlib, əksəriyyəti də Milli Kitabxana direktorlarıdır, bəli, alimlərdir. Onlar mərzələrlə konferansımıza çıxış elədilər və eyni zamanda biz də Milli Kitabxanada bir sıra tədbirlər, gözəl layihələrimizi təqdim elədik, sərgilərimizi təqdim elədik. Bilirsiniz, Milli Kitabxana bu günə 100 illiyini qeyd eləyirsə, hansı nailiyyətlərlə qeyd eləyir, nələrlə, təkcə elə bir yığışıb yubileyimiz də oldu, təbii ki, çox gözəl yubileyimiz keçdi Gülistan Sarayında. Qonaqlarımız oldu, ziyalılarımız, alimlərimiz və məni ən çox sevindirən o yubileydə oldu ki, hər çıxış edilən ziyalılarımız, alimlərimiz, görkəmli şəxsiyyətlərimiz hamısı etiraf edirlər ki, biz Axundov kitabxanasının şinelindən çıxmışıq, Qoqolun təbirincə desək. Bu mənim üçün çox-çox məni məmnun elədi və çox, mən deyim ki, nostalji hisslər oyatdı ki, bəli, əgər biz kiminsə taleyində onun bir elm zirvələrinə irəlləməsində nəyisə eləyə bilmişiksə, bu böyük şeydir və bundan biz fəxr eləyə bilərik. Mən elə biləm ki, kollektivimizin üzvləri də bundan çox xoşal oldular və mənə elə gəlir ki, gələcəkdə daha yaxşı işləməyə onları bax, belə etiraflar sövq edəcəkdir. Nə gözəl. Bugün artıq tədbir yekunlaşır deyəsən. Bəli, bir gün, sonuncu gün. Nələr qalıb, necə keçəcək biz, bu son siz, gün? Bax, yedim sizə, bax, deməli, Milli Kitabxanalar xalqların mənəvi yaddaşının qoruyucusudur mövzusunda belə bir beynəlxalq elmi praktik konferans keçdik. Dünya kitabxanalarından həm yerli kitabxanalarda onda iştirak edərdilər, mərzələr elədilər. Sonra biz Avrasiya Kitabxanalar Ansambliyası var, belə bir təşkilat var. O təşkilatın 27-ci iclasını da biz Bakıda keçirdik. Bu həmin Müstəqil Dövlətlər Birliyinin kitabxanaları burada iştirak edərdilər, rəhbərlər hamısı. Bugün də bizdə İqtisadi Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin direktorlar şurasının iclası olacaqdır. Belə bir tədbir keçirdik. Kompleks tədbirlər keçirildi və eyni zamanda mənə elə gəlir ki, bizim kitabxanaya bu tədbirlə əlaqədar gələn 50-yə yaxın qonağımız olubdur xarici ölkələrdən. Bunlar ən yaxşısı bizim Milli Kitabxananın fəaliyyəti ilə tanış oldular və hamısı etiraf elədilər ki, həqiqətən Azərbaycan Milli Kitabxanası bugün nəinki Cənubi Qafqazda, dünyada öndə gedən, ön sırada gedən kitabxanalardan birinə çevrilibdir. Bax, bu bizim üçün çox, mən deyim ki, bizi çox məmnun elədi və bizi gələcəkdə daha yaxşı işləməyə
ruhlandırdı. Bütün kollektivi. Ne güzel. 100 yıl aslında az müddət deyil. Bəs bu 100 illi tarixi olan Milli Kitabxananın yaradılması ideyası haqqında zəhmət olmasa. Bəli, 100 il bir əsrdir. Bir əsr mən qeyd elədim, bu günə yol gəlmişik. Bu kitabxananın yaranma ideyası hələ çox 18-ci əsrin axırlarından başlayıbdır. Hətta Əkinçi qəzetində, İqbalda, İrşadda, bəli Molla Nəsrəddində bu ideya həmişə irəli sürülübdür. Çox təəssüflər olsun ki, bu reallaşması biraz çəkibdir. Hətta mən deyədim ki, Cumhuriyyət dövründə də bu dövlət kitabxanası o vaxtı, dövlət kitabxanasının yaranması ideyası bir müzakirə olunubdur. Amma çox təəssüflər olsun ki, o iş başa çatdırıla bilmir, ki, Cumhuriyyətin ömrü çox sürmədi. Və nəhayət Sovet dövründə 1922-ci ildə deməli, Xalq Komissarları Soveti bu qərar veribdir bu kitabxananın yaradılması barədə və 1923-cü ilin may ayının 23-də isə artıq kitabxana öz qapılarını açıb, fəaliyyət rəsmi açılışı olub və kitabxana fəaliyyətə başlayıbdır. Bəs ölkəmiz müstəqilliyi əldə eləyəndən sonra kitabxananın fəaliyyətində hansı yeniliklər oldu? Təbii ki, kitabxana, Milli Kitabxananın əsas, mən deyədim ki, ən uğurlu fəaliyyət dövrü məhz müstəqillik illərinə düşür və bu müstəqilliyimizin ilk illəri hamımızın yadında ki, 90-cı illər çox təlatumlu illərdir. Məhz o illərdə mən deyədim ki, Milli Kitabxananın formalaşması, Milli Kitabxananın müstəqil Milli Kitabxana kimi fəaliyyət göstərməyə başlaması təbii ki, Ulu Öndərin adı ilə bağlı. Ulu Öndər Heydər Əliyev o çətin illərdə 4 dəfə bizim Milli Kitabxanada olubdur. Və bu 4 dəfə bu Milli Kitabxanaya gələrkən o kifayət qədər Milli Kitabxanaya qayğı ilə yanaşıbdır. Və o mən yadımdadır, mən o 4 görüşün 4-ündə iştirakçısı olmuşam. O kitabxanaya gələn çox böyük nostalji hisslər keçirirdim. Və onu orada etiraf edirlər ki, mən bu kitabxanaya dəfələrlə gəlmişəm. Ancaq hər dəfə bu kitabxanaya gələrkən çox qəribə hisslər keçirirəm. Bu kitabxanaya, burada çalışan insanlara mən böyük hörmətimi bildirmək istəyirəm. Çox hörmətlə yanaşırdı. Və sonra ən böyük onun, deyim sizə ki, Milli Kitabxana üçün xidmətlərindən biri Azərbaycanda Milli Kitabxanı, ümumiyyətlə kitabxanı iş haqqında qanunun qəbul olması onun adı ilə bağlıdır. O eləyibdir, o Öndər eləyibdir. Və orada Milli Kitabxana sualçısı ilk dəfə həmin qanun da nəzərdə tutulur. Amma çox təəssüf ki, ömür vəfa eləmədi o Milli Kitabxana haqqında bizim Milli Kitabxana statusu verilməsinə o imza eləyə bilmədi. O hörmətli cənab prezidentimiz 2004-cü ildə onun göstərişi ilə Nazirlər Kabinet tərəfindən bu qərar verildi. Və mən deyim ki, Milli Kitabxana ümumiyyətlə bütövlükdə Azərbaycanda kitabxana işinin inkişafı 2004-cü ildən sonra başlayıbdır. Bilirsiniz, niyə görə deyirəm? 2000-ci illər yadınızdadır başlanğıcı, 90-cı illər yadınızdadır. Bütün kitabxanaların fondu kirillənidir. Gənclərimiz artıq 2000-ci ildən yeni əlifbə ilə tədris gedirdi və artıq 2008-ci ildə, 2006-cı ildə o fonddakı kitabları gənclər oxuya bilmirdilər. Bax, məhz Prezidentimiz sərəncam verdi 2004-dən 2008-ə kimi 5-6 sərəncam imzaladı və o sərəncamlarla ümumiyyətlə Azərbaycan kitabxanları üçün əsas özək təşkil edən fond olan kitabların hamısını latin qrafikası ilə çap elətdirdi. Və hər bir kitabı 25 min nüsxə çap elə bütün kitabxanalara göndərdi. Bax, mən bu sərəncamlar kitabxanaları canlandırdı. Kitabxanaları köhnə kitab ambarından əsl kitabxanaya çevirməyə doğru bir yol götürdü. Mən deməzdim dərhal oldu, amma yol götürdü. Və getdikcə bu iş inkişaf elədi və Milli Kitabxana da həmçinin. Bizim Milli Kitabxana çox təəssüflər olsun ki, 70 il Sovet dövründə fəaliyyət göstərən kitabxana Sovet ideologiyasının, kommunist ideologiyasının tələblərinə uyğun olaraq bütün müttəfiq ölkələrdə çap olunan kitablar hamısını gətirib bütün ölkələrin kitabxanalarına doldurmuşlar. Respublikanın bizdə də əksəriyyət 80% Rusça kitablarıdır. Gənclər isə onu oxuya bilmirlər. Bax, bu kitablar gənclərə oxumaq üçün şərait yaradı. Gənclər artıq klassiklərimizi, müasir ədəbiyyatı, dünya ədəbiyyatını, ensiklopediyalar, lüğətləri hamısı çap olundu qısa müddətdə və ondan istifadə edə bilirlər. Və məhz Milli Kitabxananın əsl inkişaf dövrü bundan sonra başladı. Artıq oxucular Milli Kitabxanaya qayıtmağa başladılar. Öz dillərində. Bəli. Çünki artıq o vaxta qədər Milli Kitabxanada o dildə oxucuların, gənclərin oxuya biləcəyi kitablar yox. Bunu da etiraf eləmək lazım ki, ümumiyyətlə kitabxanaların əksər oxucuları gənclərdir. Gənclər yoxdursa, təbii ki, yeni kitab olmayanda da kitab köhnə
dərmana bənzəyir. Biz susuz dərmana bənzəyir. Kitab yoxdursa kitabxana da yoxdur. Bax bu informasiya resursları, kitabların çap olması oxucuları kitabxanaya qayıtdı. Və sözsüz ki, əsas 2000-ci ildən başlayan, 2004-dən başlayan bu 2012-2013-cü illərdə bu davam elədi və 2013-cü ildə böyük bir dövlət proqramı qəbul olundu. Azərbaycanda kitabxana sahəsinin inkişafına dair dövlət proqramı. Bəli. Bax bu proqram milli kitabxananı həqiqətən dünya miqyasında fəaliyyət göstərən bir milli kitabxana səviyyəsinə gətirib çıxara bilir. Kitabxanada bütün proseslər avtomatlaşdı, elektronlaşdı, elektron resursların yaranmasına başlandı, elektron katalog yarandı, elektron kitabxana yarandı və bugün bizim milli kitabxana, bax, bu bütün bu tədbirlərin sayəsində milli kitabxana dünyanın ən aparıcı kitabxanalarından birinə çevrilibdi. Ən modern kitabxanalardan birinə çevrilibdi. Və bunu mən sizə deyərdim ki, 2008-2013-cü illərdə milli kitabxanada həyata keçirilən tədbirlər pandemiya dövründə özünü göstərdi. Milli kitabxana pandemiya dövründə 7 milyondan artıq insana xidmət elədi. İnsanlar evdə oturmuşdular, onların bizə ehtiyacı vardı və biz də məhz elektron fondun yaradılması, elektron resursların yaradılması və elektron xidmətin təşkili sayəsində oxuculara xidmət edə bilirik. Bura gələcəkdim ki, elektron baza var. Bəli, bizim siz özünüz cavabı verirsiniz. Bəli, bunun. Mən sizə deyim, yox, mən hələ ora indi gəlirəm. Aha. Bizim milli kitabxana mən deyədim dünyada çox nadir kitabxanalardan biridir ki, milli kitabxanalardan abi, mən kütləvi kitaba götürmürəm ki, bugün onun fondunun 30%-dən artı elektronlaşıb. Ümumiyyətlə 30% elektronlaşma milli kitabxanalar üçün çox yüksək səviyyədir. Gələcəkdə də bu davam olunması gözlənilir. Xüsusi davam eləyir. Bax, bizim xüsusi skanerlər almışıq. Nəinki kitabları, bizdə çox qiymətli qədim dövrdən bugünə qədər saxlanan dövrü mətbuat nümunələri var. Heç yerdə yoxdur. Bizdə də onu, biz onları elektronlaşdırırıq. Bizim arxiv kitablarımızı elektronlaşdırırıq. Dövrü mətbuatı elektronlaşdırırıq. Və bütün bunlar hamısı ondan irəli gəlir ki, ümumiyyətlə məqsəd ondan ibarətdir ki, gənclərimiz, bax, bayaq söylədim ki, gənclər bugün elektrondan oxumağı xoşlayırlar. Biz şərait yaradırıq. Gəlsinlər, bax, bizdə lokalda olan elektron resurslardan istifadə üçün ayrıca oxu zal var. Həmişə o zalda həmişə dolu olur. Çünki gənclər ora daha çox diqqət verirlər. Təbii ki, digər zallarımız var. Orada tədqiqatçılar gəlirlər. Onlar artıq elektrondan yox, arxiv materiallarını oxuyurlar. Onlar başqadır bunlar. Amma gənclər daha çoxdur. Ümumiyyətlə, bugün mən deyim ki, milli kitabxanada əgər gənclərimiz kitabxananın pilləkənlərində, məhəccərin üstündə oturub oxuyurlar, bizim hardasa 15 zalımız, hardasa bir 600 nəfərdən artıq yerimiz var. Onlar dolu olur. Oxuculara yer tapılmır. Onlar pilləkəndə oxuyurlarsa, mən deyə bilmərəm ki, gənclər oxuyur. Çox gözəl bir haldır. Bəli, çox gözəl. Kərim əlim, bəs gənclər həmçinin də internetdən istifadə edirlər və son dönəmlər internet çox kütləviləşib. Bəli. Bu internetin kütləviləşməsinin kitabxanalara təsiri var və necə təsir edir? Qətiyyən. Mən sizə deyim. Niyə görə? Çünki axı kitabxanada da internet var. Bütün zallarımız, kitabxananın daxili, foyesi, hər yer, internet hər yerdə var. İnsanlar şərait olduğuna görə gəlib internetə orada girirlər, orada kitablar oxuyurlar. Niyə oxumasınlar ki? Əgər bizim bugün evdən bizim elektron kataloqumuzda həm də elektron resurslar qoyulubdur. İstənilən oxucu öz evində kataloqda kitabı o üstünə tıklayıb açıb oxuya bilirsə, o bizim potensial oxucumuzdur. Niyə olmasın? Qoy oxusunlar. Axı, kitabxanada mən dedim, yer yoxdur hamıya. Əksinə, o daha yaxşıdır. Burada əsas məqsəd oxumaqdır. Əsas odur ki, insanlara oxumağa şərait yaradasan. Bəli. O, virtual da oxuya bilər, ənənəvi də oxuya bilər. Ənənəvi oxucularımız da kifayət qədər. 230 mini keçibdir artıq daimi oxucuların sayı. Bəli, bəli. Onlar da oxuyur, amma virtual oxucularımız da var. 7 milyon, 8 milyona yaxın virtual oxucularımız da bütün dünya kitabxanalarına. Bəli, bütün dünyada dünya oxucuları bizim kitabxanaya, onlar da gəlib kitabxanada oxuya bilməzlər ki, bugün əgər əsas məqsəd Azərbaycanın bugünkü reallığının dünya miqyasına təbliğindən söhbət gedirsə, burada bax bu virtual xidmət, virtual oxucular bizim əsas nətər deyirlər, o əsas bazamız olur. Bəli, bəli. Biz onlardan istifadə edərək, onların vasitəsilə dünyaya çıxmağa çalışırıq. Ümumiyyətlə, ölkəni dünyaya tanıdan onun çap məhsullarıdır, onun kitablarıdır, dövrü mətbuatıdır. Bütün bunları isə biz dünyaya çıxardırıqsa, deməli bu kitabxana vasitə, deməli bu elektronun ziyanı yoxdur, əksinə xeyri var.
Nə gözəl. Kərim əlim, son illər mühüm layihələr reallaşdırılıb və bu layihələr ölkəmizdə kitabxana işinin təkmilləşdirilməsinə nə kimi tövhələr verdi? Bilirsiniz, mən sizə bir şey deyim. Biz də bir sıra layihələr həyata keçirdik. Əsas bizim ən ağırlı yerimiz, bilirsiniz ki, Azərbaycan xalqına məxsus olan milli mənəvi sərvətlərimiz var. Onlar zaman-zaman xarici ölkələrə daşınıbdır. Bugün mən deyirəm ki, dünyanın əksər ən zəngin kitab məbədlərində, kitabxanalarında, milli kitabxanalarında, universitet kitabxanalarında bizim Azərbaycana dair Azərbaycan klassiklərinin əl yazmaları, digər sənədlərimiz, arxiv sənədlərimiz toplanıbdır. Birinci bizim ən böyük məqsədimiz Heydər Əliyev fondu ilə biz belə bir layihə işləmişik, milli mənəvi dəyərlərin vətənə qayıdışı layihəsi. Bəli. Bax, o layihə çərçivəsində biz dünya kitabxanalarında olan əl yazmalarımızın, qiymətli sənədlərimizin, arxiv materiallarımızın Azərbaycana heç olmasa elektron nüsxəsinin gətirilməsi haqqında fikirləşir. Bax, görürsünüz, elektron variantın yaradılması burada da insanların dadına çatır, köməyinə çatır. Çatır. Bəli, bəli. O kitabları heç kim bizə verməz. Mən bir şey dedim ki, mən ömrünün kifayət qədər 30 ildən çoxunu kitabxanaya həsr edən bir insan, dünyanın əksər yarısına demək olar ki, gəzmişəm, kitabxanaların gəzmişəm mən. Mən sizə deyim ki, Nizami Gəncəvi qədər dünya kitabxanalarında əl yazması saxlanan ikinci bir müəllif yoxdur dünyada. Əslində ora gəlmək istəyirdim ki, bu 100 illik yubiley çərçivəsində elə Nizami Gəncəvin də əl yazmalarının gətirilməsi baş verdi. Sözsüz, mən sizə bir şey deyim. Bax, bir sıra kitabxanalar bizə hədiyyələr gətirdilər. Təsəvvür edirsiniz ki, elə yazmalar gətiriblər ki, qiymətli yazmalar. Ümumiyyətlə, Azərbaycan elminin bundan xəbəri yox olur. Amma o kitabxanalarda saxlanılır bu. Ona görə də əsas məqsəd həmin o qiymətli sənədlərin Azərbaycana gətirilməsi, Azərbaycanın elmi tədqiqatçılarına təqdim olunması, alimlərə qoy tədqiq eləsinlər. Məsələn, mən sizə bir şey söyləyim. Biz indiyə kimi Azərbaycan elmi, Azərbaycan ədəbiyyatçıları elə bilirlər ki, Nizaminin ilk əl yazması 1318-ci ilə aiddir. Amma biz Nizami Gəncənin 1312-ci ilə aid olan və eyni zamanda 1295-ci, 96-cı ilə aid olan ilk əl yazmasını tapıb gətirmişik. Bilirsiniz, bu böyük bir nəfər deyil. Uğurdur. Uğurdur, sözsüz. Bəli, bəli. Azərbaycan elmi üçün böyük uğurdur. İndi o əl yazmalar tədqiq olunacaq. Orada nələr çox şey çıxacaq ortalığa. Nizami ilə əlaqədar mübahisəli məsələləri bəlkə orada da işıq tutulacaq. Bəlkə onlar öz həllini tapdı orada. Və sözsüz ola bilər ki, bizim ən bəlalı problemimiz orada bəlkə həll oluna bilər. Biz bilirik ki, Nizami bizimdir. Amma çox təəssüf ki, bunu qəbul etməyənlər var. Bax, onlara sübut etmək üçün bəlkə əl yazmalarda kifayət qədər materiallar çıxacaq ortalığa. Bilirsiniz, söhbət bundan gedir. Məsələn, Nizaminin ilk əl yazması o bir qəzəllər məcmuasıdır. 8 Azərbaycan şairinin orada əl yazması var. İndi mən sizə sual verirəm. İndi mən hələ tədqiqatçı deyiləm. Mən deyirəm bu fikri. Təqdim edirəm, qoy baxsınlar tədqiqatçılar. Əgər Nizami Azərbaycan şairi deyilsə, o 8 Azərbaycan şairinin içində niyə onun şeirini verirdilər? Yəni. Niyə verirdilər? Sual doğurur, düzdür mü? Bəli, təbii ki. Farslı getsin, Fars məcmuasında versin. Bu məcmua Azərbaycan şairlərinin məcmuasıdır, düzdür mü? Xaqani deyib, digərləri var orada, Nəsimi, həmsi var. Əgər onlar varsa onun içində, Nizami də varsa, deməli, Nizami də Azərbaycan şairidir də. O 8-in içində, 8-liyin içində bu yer alırsa, deməli, Azərbaycan... Bu mənim nətər təxəyyülümdür. Bu, mən o, bunu deyirəm, bu təsdiq o elmə. Amma hər şey tarixi faktlar göstərir. Sözsüz, faktlar onlar sübut eləməlidir. Yəni, deyirəm, müəyyən sirlər, müəyyən gizlinlər, bax, belə-belə açılacaqdır. Və elə bilirəm ki, getdikcə biz artıq təkcə Nizami Gəncəvinin 206 əl yazmasını gətirmişik. Nəsiminin hardasa 48 əl yazmasını gətirmişik. Xaqaninin, Tusinin, kifayət qədər şairlərimiz. Bilirsiniz, ümumiyyətlə biz bunları toplamalıyıq, gətirməli gələcək nəsillərə bunları ərmağan eləməli, onlar tədqiq eləsinlər. Və o tədqiq eləndə orada çox şey tapılacaqdır. Bu mənbələr artıq əl çatandı, yoxsa bir müddətdən sonra... Bəli, onlar hər birisi bir nüsxə çap olunub, bizim Milli Kitabxananın Nadir Fondunda saxlanılır. İstənilən adam gəlib onu istifadə eləyə bilər və biz yubiley tədbirində onları nümayiş etdirdik və hamı gördü. Kifayət qədər inan, hamısını çap elədik, 100-dən artıq əl yazmanı çap eləmişik bir nüsxə. Hamısını orada nümayiş etdirdik. İnsanlar, ha bax, bunu deyirin, buyurun, gəlin kitabxanada, gəlin tədqiq edin. Nə vaxt istəyirsiniz, gəlin. Bəli, buyurun, istifadə edin. Yəni, elektron başqadır. Tədqiqat kitab üzərində get, ənənəvi kitab üzərində getməlidir. Elektronda o gedə bilməz. Mütləq o çap olunub ortaya qoyulmalıdır və o tutuşdurulmalıdır bir-birinə. Bir-birinə müqayisə edilməlidir və ortaya müəyyən dəlillər çıxarılmalıdır. Kərim əlim, istəyirəm biraz Milli Kitabxananın beynəlxalq əlaqələrindən də danışaq. Bəli.
Azərbaycan Milli Kitabxanası bugün dünyanın 80'dən artıq ölkəsi ilə, ölkəsinin Milli Kitabxanası ilə, Universitet Kitabxanası ilə kitab mübadiləsi həyatı, beynəlxalq kitab mübadiləsi həyata keçirir. Və mən deyirəm ki, bugün bizim xarici ədəbiyyat şöbəsi var. Xarici ədəbiyyat şöbəsində hardasa 500 mindən artıq kitab mühafizə olunur. Onlar hamısı bu yoldan alınır ölkələrə. Və bu iki tərəfli mübadilədir. Biz onlara kitab göndəririk, onlar bizə kitab. Kitabı kitaba dəyişmə yolu ilə. Bu bir tərəfdən Azərbaycanın təbliğidir. Bəli. Ədəbiyyatı göndəririk, oxunur və digər tərəfdən dünya ədəbiyyatı, dünya kitabxanalarının kitabın oxuculara gətirilib təqdim olmasıdır. Bax, bu beynəlxalq istiqamətdə görülən işlərdir. Eyni zamanda Azərbaycan Milli Kitabxanası 48 ölkənin Milli Kitabxanası ilə iki tərəfli əməkdaşlığa dair müqavilələr imzalayıb, memorandum imzalayıbdır. Bax, bu yubileydə biz 5 ölkənin Milli Kitabxanasına memorandum deməli Litva, Rusiya, sonra Makedoniya, Pakistan, bir də Makedoniya, bir də İtaliya. Bəli. 5 ölkənin Milli Kitabxanasından biz memorandum imzaladıq və bu getdikcə davam eləyir. Bizdə beynəlxalq kitab sərgiləri var. Bu beynəlxalq kitab sərgilərində biz gedib Azərbaycana dair ekspozisiya qururuq. Azərbaycan kitablarını orada təqdim eləyirik və o sərgilərə gələnlər Azərbaycan kitablarından tanış olurlar və istənilən kitabları orada oxucular, seyirçilər kim istəyirsə, hətta sərginin sonunda o kitabları onlara biz hədiyə eləyirik ki, qoy Azərbaycanı öyrənsinlər. 5 kitab hədiyə eləsək, o 5 kitabdan biri oxunsa bizim kifayətdir. Və eyni zamanda bizdə də kitab sərgisi hər il keçirilir və dünya ölkələrinin milli kitabxanaları ekspozisiyasıyla gəlib orada iştirak edirlər və sonda həmin kitabları bizdə xüsusi beynəlxalq əməkdaşlıq zalı var. Orada 17 ölkənin daimi ekspozisiyasını qurmuşuq biz və həmin kitabları sonda həmin ekspozisiya hədiyə eləyib gedirlər. Bu da sözsüz ki, gələcəkdə Milli Kitabxananın xarici ədəbiyyat oxuyan oxucular üçün kifayət qədər bir yeni resursdur ki, onlar ondan istifadə edirlər və yararlanırlar. Kərim əlim, Nadir Kitablar Fonduna kitab bağışlama ənənəsi bu gün də davam edir. Mən deyərdim ki, nadir kitab da gəlir, amma nadir kitab o qədər deyil, amma kitab bağışlama ənənəsi var bizim Milli Kitabxana. Bilirsiniz, bu xarici ölkələrə göndərdiyimiz kitablar ki var, onların kifayət qədərini biz müəlliflər, nəşriyyatlar və digər şəxslər tərəfindən bizə hədiyyə olan kitablar ki var, biz onları xarici ölkələrə göndəririk. Biz mağazadan kitab alıb xarici ölkəyə göndərə bilmirik, amma onlar kifayət qədər kitablar gəlib biz göndəririk və onun əvəzində də kitablar aldıq. Amma nadir kitablar fonduna isə nadir kitablar ayrı-ayrı şəxslər çox nadir hallarda təqdim olunur. Bəs necə qorunur bunlar? Qorunması təbii ki, biz orada xüsusi, məxsusi, bizdə əvvəl deyim sizə, onu da deyim, əvvəllər o zirzəmi hissədə yerləşirdi, çox pis vəziyyətdə yerləşirdi. İkinci mərtəbə çox gözəl bir orada üçün zal düzəltmişik, böyük otaq, hər cür deməli rütubətdən qorunması, digər qorunması üçün lazım olan hər şərait qorunur. Hər şərait yaranıbdır və kitablar orada xüsusi rejimdə qorunur, məhfuz olunur və eyni zamanda oxuculara təqdim olunur. Nəinki oxuculara, turistlər də kitabxanaya ekskursiya gəlirlər, onlar da o kitablarla tanış ola bilirlər. Jurnalistlər, tarixçilər, araşdırmaçılar hər hansısa araşdırma üçün gəlirlərmi? Yəni faydalanırlarmı Milli Kitabxanadan? Mən sizə bir şey deyim. Bizim Milli Kitabxanaya gələnlərin əksəriyyəti tədqiqatçılardır, araşdırmacılardır. Əksəriyyəti. Gənclər də düzdür, kifayət qədər var. Gənclər tədris ədəbiyyatı, elm ədəbiyyatı oxuyurlar. Amma əsas bizim kitabxananın xüsusi elmi zalları var. Orada çalışanlar hamısı elmi tədqiqatçılardır, alimlərdir, ziyalılardır, tədqiqatçılardır. Ora gəlirlər, onlar ancaq tədqiqat üçün gəlir. Jurnalistlər gəlirlər, orada tədqiqat aparmaq üçün, axtarış aparmaq üçün müəyyən materialları, köçən dövrün materiallarını, yeni materiallarını istifadə etmək üçün kifayət qədər gəlirlər. Bəli. Bəli, qonaqlarımızın diqqətinə dinləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, qonağımız Milli Kitabxananın direktoru Kərim Tahirovdur və biz birazdan yenidən davam eləyəcəyik. İndi isə bir rubrikanı dinləyəcəyik. Qarabağın mədəni irsi rubrikası. Qarabağın mədəni irsi. Şuşanın ədəbi həyatı. Azərbaycan ədəbiyyatının çox tanınmış simaları Şuşada doğulub boya başa çatıb, yaxud da həyat və fəaliyyətlərinin müəyyən dövrü məhz bu şəhərlə bağlı olub. Molla Pənah Vaqif, Qasım bəy Zakir, Xurşud Banu Natəvan, Mir Möhsüm Nəvvab, Nəcəf bəy Vəzirov, Əbdürrəhim bəy Haqverdiyev,
Yusif Vəzir Çəmənzəminli, Firudin bəy Köçərli, Əhməd bəy Ağaoğlu və digər görkəmli şəxsiyyətlərin adı Şuşa ilə qoşa çəkilir. Azərbaycan ədəbiyyatında realist şeirin əsası Molla Pənah Vaqif tərəfindən qoyulub. Xalq şeirinin ustadlarından olan şair, milli ədəbiyyatın yeni istiqamətdə inkişafında mühüm rol oynayıb. Sonralar xalq şeiri Qasım bəy Zakir, Abdullah bəy Asi, Baba bəy Şakir, Abdullah Canızadə və başqaları tərəfindən inkişaf etdirilib. Tənqidi realizmin üfüqləri genişləndirilib. Şuşa ədəbi mühitində klassik ədəbi ənənələr də uğurla davam etdirilib. 19-cu əsrdə Şuşa ədəbi məclisləri divan ədəbiyyatını yaşatmaqla yanaşı, özünün çox yönlü funksiyası ədəbiyyata, mədəniyyətə, maarifə verdiyi töhfələrlə fərqlənib. Qarabağ xanı İbrahim Xəlil xanın nəvəsi olan Cəfərqulu xan nəva 1829-cu ildən Rusiyadan sürgündən qayıtdıqdan sonra Şuşada 30-40 nəfər yaradıcı şəxsin iştirakı ilə müntəzəm ədəbi məclislər təşkil edib. Sonrakı illərdə Xurşud Banu Natavanın Məclisi Üns, yəni Dostluq Məclisi və Mir Möhsün Nəvvabın Məclisi Fəramuşan, yəni Unudulmuşlar Məclisi ədəbi məclislərinin timsalında Şuşa Azərbaycan ədəbiyyatı tarixində məclis mədəniyyətinin əsas mərkəzlərindən biri kimi məşhur olub. Dövrünün mühüm ədəbi birliklərindən olan bu ədəbi məclislər həm də bir şeir sənət məktəbi missiyasını yerinə yetirib. Poetik məclislərdə ədəbi müzakirələr aparılır, şeir normaları öyrədilir, nəzirələrlə ənənələr möhkəmləndirilir və gələcək nəsillərə ötürülürdü. Ədəbi məclis təmsilçilərinin xalq şeiri tərzində yazmasına əhəmiyyət verən böyük maarifçi və mətbuat xadimi Həsən bəy Zərdabi onlara bu tip şeirləri aşıqlara verməyi, xalq şənliklərində oxutmağı, xalqı maarifləndirməyi tövsiyə etmişdi. Bu isə xalq ilə ziyalı və şairlərin ünsiyyətini artırır, cəmiyyətdə maariflənmənin təşkilinə yol açırdı. Məclis yığıncaqlarında yazılan şeirlərin müzakirəsi, forma məzmun xüsusiyyətlərinin dəyərləndirilməsi ədəbi tənqid və ədəbi prosesin inkişafına öz müsbət təsirini göstərirdi. Məclis-i Ünsdə Mirzə Rəhim Fəna, Xurşud Banu Natavan, Mirzə Sadıq Piran, Hacı Abbas Agah, Mirzə Ələsgər Növrəz, Məmu bəy Məmayi, Məhəmməd Əli bəy Məxfi, Mehdiqulu xan Vəfa və başqaları iştirak edirdilər. Mir Möhsün Nəvvabın evində fəaliyyət göstərən Məclisi Fəramuşanda isə Abdullah bəy Asi, Fatma xanım Kəminə, Mirzə Əbdül Şahin, Molla Salih Bülbül, Bəhram bəy Fədai və başqaları təmsil olunurdu. Qeyd edək ki, həmin dövrdə Azərbaycanın digər bölgələrində fəaliyyət göstərən ədəbi məclislər arasında sıx əlaqə mövcud idi və şairlər bir-biri ilə yazışır, ədəbi proseslərdəki yeniliklərdən xəbərdar olurdular. Ədəbi yığıncaqlar həm də musiqi məclisi idi və burada söz, şeirlərlə yanaşı muğam sənətinin yaşadılması, təbliği də diqqətdə saxlanılırdı. Tarzan və xanəndələr Sadıqcan, Hacı Hüsü, Məşədi İsi, Keçtazlı Haşım, Molla Abbasqulu, Molla Vəli, Məmməd Qaryağdı, Məşədi Dadaş və başqaları ədəbi məclislərdə fəal iştirak edirdilər. İncəsənətin fərqli növlərini əlaqəli formada təqdim edən Şuşa ədəbi məclisləri eyni zamanda rəssamlıq, xəttatlıq fəaliyyətini də mərkəzləşdirən mədəniyyət ocaqları idi. Bütövlükdə Şuşanın necə bir ədəbiyyat və mədəniyyət mərkəzi olmasını, mədəni inkişafa verdiyi töhfələri elə şəhərdəki ədəbi məclislərin fəaliyyəti nümunəsində də görmək mümkündür. Qarabağın mədəni irsi rubrikası CBC FM və Mədəniyyət Nazirliyinin birgə layihəsidir. Mədəniyyət dalğası davam edir. Mədəniyyət dalğasını dinləyirsiniz. Aparıcınız mən Şahin Tayfun və qonağımız Azərbaycan Milli Kitabxanasının direktoru professor Kərim Tahirovdur. Biz yenə də söhbətimizə davam edirik. Kərim müəllim, Qarabağla Milli Kitabxananı birləşdirən hər hansı bir layihə var? Təbii ki, Qarabağ bizim ağırlı yerimizdir. Çox təəssüf edirəm, Qarabağın mədəni irsi kifayət qədər mədəni irsi olub. O, bizim bədnam qonşularımız tərəfindən talan olunubdur və bunun bu mədəni irsin tərkib hissəsi kimi Qarabağda işğal olmuş ərazilərdə olan 975 kitabxananı ermənilər yerlə yeksan eləyibdir. Onun fondunda olan 4 milyon 600 min nüsxə kitabı yandırıbdılar, vəhşicəsinə yandırıblar. Doğrudan da mən bu barədə bir bizim iflad təşkilatımız var, beynəlxalq ora müraciət elədim və onlar rəsmi olaraq bunu insanlığa yaraşmayan bir hərəkət adlandırdılar. Təbii ki, bu çox böyük fəlakət gətirəcək bir hadisədir ki, sən bu qədər mədənirsi necə yandırmaq olar, dağıtmaq olar, heç kim onu təsəvvür edə bilmir.
Biz də Milli Kitabxana olaraq Qarabağa kitabla gedək. Belə bir layihə irəli sürmüşük və bu Qarabağdakı kitabxanaların gələcəkdə bərpa olması üçün kitab toplama kampaniyasına başlamışıq. Artıq 130 mindən artıq kitab toplanıbdır. Fürsətdən istifadə edərək, sizin evinizdən istifadə edirəm. Qoy gənclərə, ziyalılara, alimlərə, yazıçılara, qoy öz kitablarını, müxtəlif kitabları, öz kitabxanalarından kitabları təqdim eləsinlər. O kitablar gələcəkdə Qarabağda o kitabxanaların yenidən yaradılmasına təbii ki, bizim köməyimizə çatacaqdır və bunu biz təşkil edəcəyik. Və eyni zamanda biz ötən il Natəvanın, Xurşudbanın Natəvanın yubileyi günündə Qarabağın mədəni işinə dair Nəvvabdan tutmuş, Seyid Nigaridən tutmuş bütün əsərlərinin həm əlyazmalarının bir toplusunu yaratdıq və onu getdik Şuşada sentyabr ayında Natəvanın ermənilər tərəfindən dağıdılmış evinin malikanasının önündə onun böyük bir sərgisini elədik və bütün dünyaya yayımlandı. Həm bizim saytımız vasitəsilə sosial mediada bu məlumatlar getdik. Qoy dünya bilsin ki, Natəvanın mülkünü necə dağıdıblar, həmin kitabları dağıdıblar. Amma biz bərpa elədik, təzdən apardıq və Şuşa kitabxanasına hədiyə elədik oradakı. Təzdən bərpa olunur. Həm Nəvvabın kitabı, həm Natəvanın kitabı, Qasım bəy Zakirin kitabı, Seyid Nigarinin kitabları, hamısı qiymətli əsərlərdir. Biz onları qaytardıq, verdik onlara. Amma inşallah Şuşada kitabxana tikiləcəkdir və onda da Şuşa kitabxanasını da biz gedib bərpa eləyəcəyik. Füzuli kitabxanasını bərpa eləyəcəyik, Qubaxdı və digər rayonların da kitabxanalarını bərpa eləyəcəyik. Və bunlar sözsüz ki, bizim də bir o işə bir köməyimizdir, tövbəmiz olacaq. Kərim əlim, gəlin oxuculardan danışaq biraz da. Oxucuların nizam intizamı necədir? Şikayətçi deyilsiniz ki? Xeyr, mən şikayətçi deyiləm. Oxucular, bilirsiniz, gənclər, bugünkü gənclərə köhnə Sovet dövrünün basma gəlib nətərlər o qaydaları ilə baxmaq düz deyil. Bəli. Gənclərin, rahat üzr istəyirəm, belə deyək, nazı ilə oynamalıyıq biz. Başqa əlacımız yoxdur. Çünki indiki gənclər, biraz onların kaprizləri var, biraz qayğılı. Onlarla biz yaşayırıq və bir problemimiz də yoxdur. Onlar da bizi başa düşür, biz də onları başa düşürük. Onları o sərt qəliblərə salmaq istəmirik. İstədikləri şərait. Məsələn, mən sizə deyim, bu yaxınlarda 58 oxucu imzası ilə bir məktub gəlmişdi. Aha. Və 5 nəfəri mən qəbul elədim onların nümayəndələrini. İstədikləri nə idi? Ki, bizə şərait yaradın, biz gecə-gündüz oxuyaq. Bizə kömək eləyin. Mən onlara kömək eləyin. Bizim kitabxananın nəzdində açıq kitabxana fəaliyyət göstərir. Töy kurulu bütün sutqanı işləyir, 24 saat işləyir. Bəli. Mən orada onlara şərait yaratdım, tapşırdım. Sizi axıran gecədə qalır orada, mühafizə qalır. Səhərə kimi oxuyurlar. Kitabxana indi yay mövsümündə bir növbəli işə keçibdir də. Növbənin yarısını bunlar qalırdılar, oxuya bilmirdilər. Birinci növbə kitabxana fəaliyyət göstərəndə 5-dən sonra gedib səhərə kimi orada oxuyurlar. İkinci növbə fəaliyyət göstərəndə səhər 9-dan gəlib saat 12-ə kimi orada oxuyurlar. Yəni onlara o mən kapriz kimi qəbul eləmirəm. Amma oxumaq istəyirsə şərait yarat, qoy oxusun gənc. Bizim istədiyimiz də odur. Yəni bu mənada onlara bilirsiniz hər güzəştə gedirik və ən əsası oxucu işçilərə mənim üzrsəm tapşırım bunu ki hər şey oxucunun xeyrinə həll olmalıdır. Hər bir problem. Tək oxumaq istəyir. Bəli. Çünki oxumaq istəyəni bir dəfə kitabxanadan qaçırsan, qayıtmayacaq o. Ona görə deyirəm ki, qaçırtmayın oxucuları. Nə qayğıları varsa çəkin onu, nə istəyirlər onu eləyin ki, onlar qaçmasın. Qaçsalar çətin qaydalar. Qaçmağı da onların bizə sərf eləmir. Əgər oxucular kitabxanalardan qaçacaqlar, gələcəyin savadsızlar kimi yetişəcəklər. O gəlsinlər, oxusunlar. Kərim əlim, son olaraq bir istəyim var sizdən, bir sualım var. Dinləyicilərə bir musiqi, bir film və bir kitab. Ki, mütləq siz bunu dinləməlisiniz, oxumalısınız, baxmalısınız. Mənə elə gəlir ki, bu aksiomadır. Bizim oxuculara, mən dinləyicilərə tövsiyə edirəm ki, bunlar Üzeyir Hacıbəylinin Köroğlu'nun verturasını həmişə. Bu vertura elə bir sənəd ki, onu istənilən vaxt dinləyəndə insan təmizlənir. İnsan bilirsiniz, paklaşır. Bəli, paklaşır, təmizlənir, biraz bu dünyadan ayrılır və həqiqətən o musiqi tayı bərabər yoxdur. Onu dinləməli. Heç vaxt demək olar ki, mən onu dinləməyəcəm. Xeyr, təkrar-təkrar onu dinləmək insanı mənə zənginləşdirir. Bunu söyləyirəm. Kinoya gələndə mən şərikli çörəyi sevirəm. Niyə görə? Ona görə ki, orada hər şey var.
milli kalorit de var, milli mənəvi dəyər de var. İnsanların bir necə deyirlər, ölkənin, dövlətin çətin vaxtında birləşməyi de var və milli mənəvi dəyərlərə söykənən orada çox şeylər öz əksin. Sujetlə də olsa özün əksini tapır və onlara tövsiyə edirəm ki, o kinoya hər dəfə də baxanda mən təmizlənirəm. Gəldiyi ən vacib məsələyə, bir kitabxananın, milli kitabxananın direktoru olaraq kitaba. Mən deyərdim ki, Elçinin baş romanını oxusunlar, bədii kitab olsa da. Amma 20-ci əsrin, 19-cu əsrin axırı, 20-ci əsrin əvvəlində Azərbaycan ətrafında gedən o hadisələri bədii elə gözəl faktlarla təsvir edib ki, o kitabı mən 2 günə çalışdım oxuyam, amma 3 gün oxudum. Bilirsiniz, əldən yerə qoymaq olmur. Onu mən məzuniyyət vaxtı oxudum. Əldən yerə kitabı ki əldən yerə qoymaq istəmirsən, o kitab vacibdir, onu oxumaq lazımdır. Mütləq oxumaq lazımdır. Xüsusilə tariximizə söykənən faktlardan bəhs edən kitabları mən gənclərə tövsiyə edirəm oxusunlar. Kərim əlim, təşəkkür edirik gəldiyiniz üçün. Maraqlı cavablar üçün təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Bəli dostlar, bu gün də mədəni dalğada idik. Gələn həftənin bu günü yenə də el olacaq. Gələn həftənin bu günü görüşərik. Özünüzdə müğayət olun, sağlıqla qalın. Hələlik. CBC FM və Mədəniyyət Nazirliyinin birgə layihəsi. Şahin Tayfun və qonaqların maraqlı söhbətləri Mədəniyyət Dalğasında. Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun.